Hər vaxtınız xeyir olsun, əziz azərbaycanlılarımız, həmyerlilərimiz, Neftçala sakinləri. Gördüyünüz kimi mən hal-hazırda deməli Biləsuvar rayonunun sərhəd, yəni qranitsə gedən yoldur. Burada deməli Neftçala rayonunun 50 saylı istismar idarəsinin rəisi Füzuli Babayev hal-hazırda Neftçala rayon Bankə qəsəbə yolları deməli Banka qəsəbə yolları, Neftçala qəsəb rayon yolları pis vəziyyətdə, bərbat vəziyyətdə olduğu üçün gördüyünüz kimi bu yolu gəlib Biləsuvarda yol çəkir Füzuli Babayev. Yəni bu biləsiniz Füzuli Babayev bizim Banka qəsəbəsi yolları qalıb, bərbat halına düşüb, pis vəziyyətə qala-qala gəlib Biləsuvar rayonunda yol çəkir. Bu nə deməkdir? Deməli, burada Füzuli Babayev hansı qanunda var ki, 50 saylı istismar idarəsi Füzuli Babayevin göstərişi ilə gəlib Biləsuvar rayonunda yol çəkir. Sərhəd, yəni qranitsa gedən yol, İran sərhədinə gedən yolda yol çəkir. Bu qanunsuzluqdur, bu etmək düz əməl deyil. Yəni, mən olacağım deyirəm. Və həmin yolda sizə təqdim edirəm. Baxın, görəsiniz. Bax, texnikalar da işləyir, gördüyünüz kimi. Bu Biləsuvar rayon, bütün yollar, bütün Səliyanda da, başqa rayonlarda da, nə qədər torpaq yollar var, hamısı bərpa olunub, hamısı belə asfaltlaşıb, asfalt vəziyyətinə düşüb. Və görürsünüz, baxın. Bir deyə bizim Yəni, yeganə yer Neftçala rayonunun Banka qəsəbəsidir ki, bir dənə yol asfalt deyil. Hamısı qum, daş, kəsək, palçıq, nə bilim, pis vəziyyətdə, baxımsız vəziyyətdə. Niyə görə? Nə səbəbə? Ona görə da bu, mən yenə deyirəm, mən niyyətim, məqsədim cənab prezidentə kömək etməkdir. Nə səbəbə Neftçala rayonunun Banka qəsəbə yolları bərpa olunmur? Biləsuvar, Səliyan, digər rayonlar hamısı bərpa olunur, Banka qəsəbəsi bərpa olunmur. Burada da bütün bu yolları, deməli, 47 AA Nival 086, 47 AA Niva markalı maşın 086. Neftçaların Banka qəsəbə, deməli, Banka qəsəbəsinə aid olan yolların və yaxud da ki, Neftçalar rayonumuza aid olan yolların maşınları Biləsuvar rayonunda nə gəzir? Mənə maraqlı budur. Burada deməli Füzuli Babayevin maddiyyəti var. Mən yenə deyirəm, bizim yollarda çəkilməsində həmişə mən istəyərəm ki, hər şey öz qaydasında olsun. Deməli, Neftçalar rayonunun 50 saylı yol istismar rəisi Ruslan Babayev. Ondan sonra Ruslan Babayev yol idarə rəisi olsa da, Neftçalar rayonunun 50 saylı yol İstismar İdarənin rəisi olsa da deməli mən o bildirmək istəyirəm ki, demək istəyirəm ki bu işləri Füzuli Babayev özü aparır. Babı Biləsuvarda gördüyünüz işlər var ha. Bax bu işləri Füzuli Babayev aparır. Ad odur ki Ruslan Babayev Neftçala rayonunun 50 saylı yol istismar idarəsinin rəisidir. Ancaq Füzuli Babayev aparır işi. Bu özü bir cinayətdir. Bu özü bir qanunsuzluqdır. Öz başınalıqdır. Mən o bildirmək istəyirəm. Sadəcə mən burdan Yollar Agentliyinin sədri Salih Məmmədova bildirmək istəyirəm ki, hörmətli Salih Məmmədov, sizə cənab prezidentimiz neçə dəfələrlə yəni deyib ki, söyləyib. Heç bir rayonlarda yollar, torpaq yollar olmamalıdır. Amma Neftçala rayon Banka qəsəbəsində torpaq yollar var. O yollar düzəlməyə sizə maddi maraq nədir ki, 50 saylı yol istismarının yəni işçiləri gəlib Biləsuvar rayonunda günləri işlər aparır. Gündüz nə demək istəyirəm? İşlər görür, hal-hazırda gördüyünüz kimi. Hansı səbəblə, hansı qanunla? Niyə görə cənab prezidentimizin etimadın yəni doğruldumursunuz? Nə səbəbə? Səbəb nədir? Mən o bilmək istəyirəm.
səbəb nədir? Yəni bu əməllərinə görə Füzuli Babayevdir, oğlu Ruslan Babayevdir. Bu qanunsuz yolların çəkilməsində, qanunsuz yolların yəni əmələ gəlməsində Neftçala rayonunun 50 saylı istismar idarəsinin işçiləri və rəhbəri oğlu Füzuli Babayevin oğlu Ruslan Babayev özləri gəlib burada yol çəkirlər. Yəni bu yol da baxa bilərsiniz nətər yoldur. Görürsünüz? İnşallah bu yoldan da Neftçala rayonunun Banka qəsəbəmizə də qismət olsun bu yolların çəkilməsində. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm.